Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Azərbaycanın mədəniyyət paytaxtı Şuşada Xarıb Bülbül Beynəlxalq Musiqi Festivalı başlayıb. Proqram üzrə tamaşaların, iştirakçı ölkələrin sənətkarlıq nümunələrinin və milli mətbəxinin təqdimatı olub. Şəhərin müxtəlif məkanlarında bayraq, qəhrəmanlıq, Qarabağ məclisi, poeziya, Dədə Qorqud, dervişlər, Molla Nəsrəddin mövzularında yaradılan köçələrdə müxtəlif bədii təqdimatlar, tamaşalar nümayiş etdirilir. Eləcə də Cıdır düzü, Üzeyir Hacıbəylinin heykəlinin qarşısı, Bülbül Ev muzeyi və Şuşanın digər məkanlarında keçiriləcək tədbirlər çərçivəsində müxtəlif konsert proqramları, sərgilər və film təqdimatları keçirilir. Qeyd edək ki, Beynəlxalq Türk Mədəniyyəti Təşkilatı Türksoy Şuşa şəhərini 2023-cü il üçün Türk dünyasının mədəniyyət paytaxtı elan edib. Bu dəfəki Xarıb bülbül beynəlxalq musiqi festivalında da Türksoya daxil olan ölkələr, regionun türk dilli ölkələri və xalqlarının yaradıcı kollektivləri iştirak edir. 3 gün davam edəcək festivalda Azərbaycanla yanaşı Qazaxıstan, Qırğızistan, Macarıstan Moldova Respublikasının Qaqauziya müxtar ərazi qurumu, Özbəkistan, eləcə də Özbəkistanın Qaraqalpaqstan müxtar respublikası, Rusiyanın Altay, Xakasiya, Sakha, Tatarıstan, Тыва respublikaları, Şimali Çipir Türk cümhuriyyəti, Türkiyə, Türkmənistan təmsil olunur.